Şəki qədim şəhər olmaqla yanaşı, həm də dahilər diyarıdır. Bəlkə də təbiətinin gözəlliyi burada doğulan insanların yaradıcılıq hissini gücləndirir. Mirzə Fətəli Axundov, Bəxtiyar Vahabzadə, Sabit Rəhman, Rəşid bəy Əfəndiyev, Emin Sabitoğlu və bu kimi bir sıra məşhurlar Şəkidə dünyaya göz açıb. Şəki yetirmələri arasında Azərbaycan incəsənətində silinməz iz qoyan şəxsiyyətlərdən biri də Şərqin ilk opera yazan bəstəkar qadını Şəfiqə xanım Axundova idi. Görkəmli bəstəkar Şəfiqə Qulamqızı Axundova 1924-cü ildə 21 yanvar tarixində Şəkidə məhz bu evdə dünyaya göz açıb. Atası Axundov Qulam Bağıroğlu dövrünün ziyalısı və dövlət işçisi olub. Anası Züleyxa Səməd qızı isə evdar qadın olub. Onların Şəfiqə xanımdan savayı İsmət, Tahir, Nərman və Rəfiqə övladları və Şəfiqə xanımın həyatında çox mühüm, əvəz edilməz xidmətləri olan Zümrüd adlı bir bacısı da olub. Şəfiqə xanım Şəkidə dünyaya göz açsa da, atasının işi ilə əlaqədar olaraq ailəsi Bakıya köçür və ilk təhsilini Bakıda əvvəl 6, daha sonra 173 saylı orta məktəbdə alır. Şəfiqə xanımın həyatında sənətə gəlişi ilə bağlı maraqlı faktlar çoxdur. Atası Qulam Axundov onu musiqiçi olmaqdan çəkindirir, mani olmaq istəyir. Şəfiqə xanımın söhbətlərindən aydın olur ki, atası onu həkim görmək istəyirmiş, musiqiçi olmasına qəti narazı imiş. Atasının təkidlərinə baxmayaraq o sənətini davam etdirir. 1943-1944-cü illərdə Asif Zeynalı adına Bakı Musiqi Məktəbində oxuyarkən Üzeyir Hacıbəyovdan dərs alır. 1956-cı ildə Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq ixtisası üzrə Zeydmanın sinifini bitirir. Şəfiqə xanım səhnə əsərlərinə hələ yaradıcılığının ilk dövrlərindən müraciət edib. Belə ki, ilk dəfə o 1943-cü ildə Əyyub Abbasovun Adil və Sərvinaz tamaşasına musiqi yazıb. Bu cərəyan bəstəkarın yaradıcılığında xüsusi bir şaxəni təşkil edir. Son məktub, qaynana, böyük ürək, vicdan, sən nə üçün yaşayırsan, qızıl əjdaha, natəvan, yaşar, aydın, dost əli, rübailər aləmində və s. kimi tamaşalar Şəfiqə xanımın ürəyə yatımlı musiqisi ilə öz bədii dəyərini daha da məzmunlu edərək xalqda xoş təsir yaradır. O, həmçinin uşaq tamaşaları üçün də musiqilər yazır. Təlxəyin nağılı, Dovşanın ad günü və s. kimi. Milli bəstəkarlıq məktəbimizin əsas sütunlarından biri olan Şəfiqə xanım zəngin yaradıcılıq yolu keçmişdir. O, bütün şərqdə opera yazan ilk qadın bəstəkardır. Şəfiqə xanımın adı ilə bağlı çoxlu sayda mahnılar vardır. Həmin mahnılar uzun illərdir ki, məşhur müğənnilər tərəfindən sevilə-sevilə oxunmaqdadır. Azərbaycan şairlərinin şeirlərinə bəslədiyi gözəl lirik mahnıları və romansları xalq arasında çox populyardır. Ancaq bəstəkar mahnı yazmaq ilə kifayətlənməyib, mürəkkəb, eləcə də çətin bir janra müraciət edir və şərqdə ilk opera yazan qadın kimi tarixə düşür. 1972-ci ildə Gəlin Qayası operasını yazmaqla şərqin ilk opera yazan qadın bəstəkarı olur. Bəstəkar 1956-cı ildən 1982-ci ilə qədər Azərbaycan Dövlət İncəsənət İnstitutunda müəllim kimi fəaliyyət göstərir və onun bu fəaliyyəti xalqımız və dövlətimiz tərəfindən daim yüksək qiymətləndirilir. Müxtəlif fəxri fərmanlarla təltif edilir. Əməkdar incəsənət xadimi 1998-ci ildə isə Azərbaycan Respublikasının xalq artisti adına layiq görülür. Bəstəkar həm də Ulu Öndərimiz Heydər Əliyevin sərəncamı ilə prezident təqaüdçüsü də olub. Kimə verim sirrimi, kimə deyim sözümü, qalıb yol ayrıcında, itirmişəm özümü. Əllərini üzüb məndən, yarım bir baş.
köşküden olur. Uca dağlar katar katar, dört devrene çekip hasar. Ne gezmeli uylanlar, ne gezmeli uylanlar. Şəfiqə xanım sonuncu dəfə doğulduğu torpağa Şəkidə təşkil olunan 4-cü Beynəlxalq İpək Yolu Festivalına qatılmaq üçün gəlir. Şəfiqə xanımla mənim son görüşüm təxminən bir ay bundan əvvəl şəhərimizdə keçirilən 4-cü İpək Yolu Beynəlxalq Musiqi Festivalında olmuşdur. Səhhəti yaxşı olmasa da Şəfiqə xanım bu festivalın hər bir günündə yaxından iştirak edirdi və böyük bəstəkarımız bu qəbildən olan festivalları həmişə musiqi bayramı kimi qiymətləndirirdi. 10 iyul tarixində səhhəti pisləşdiyindən Şəki Mərkəzi rayon xəstəxanasına yerləşdirilir. Daha sonra isə təcili tibbi yardım avtomobili ilə 11 iyul tarixində Bakıya, bir saylı şəhər klinik xəstəxanasına aparılır. Şəfiqə Axundova uzun sürən xəstəlikdən sonra 26 iyul 2013-cü ildə bir saylı şəhər klinik xəstəxanasında dünyasını dəyişir. Allah rəhmət eləsin. Sevda Rəsulqızı, Raqif Cəfərov, Kanal S Xəbər.